Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın əməkdar mədəniyyət işçisi, tanınmış televiziya prodüseri, rejissoru Oktay Əliyevin nəşi ailəsinə təhvil verilib. Report xəbər verir ki, mərhumun sənət dostları, qohumları, ailə üzvləri onunla vidalaşmaq üçün mənzilinə toplaşıb. Oktay Əliyev sabah səhər saatlarında Mehdiabad qəbrəstanlığında dəfin ediləcək. Qeyd edək ki, hadisə bugün axşam saatlarında Abşeron rayonu ərazisində baş verib. Belə ki, Oktay Əliyevin idarə etdiyi Toyota Lexus markalı avtomobil yolun hərəkət hissəsindən çıxaraq aşıb. Hadisə nəticəsində avtomobildə olan xalq artisti Mehriban Zəki yaralanıb. Əməkdar artist tanınmış aktrisa Dilarə Əliyeva isə yüngül xəsarətlər alıb. Allah Oktaya rəhmət eləsin, qalanlarına şəfa versin.